Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin göstərdiyi xidmətlərin elektronlaşdırılması, eləcə də bu sahədə rəqəmsal transformasiyanın təmin edilməsi istiqamətində aparılan işlər çərçivəsində sabahdan fərqlənmə nişanının verilməsi üçün onlayn xidmət fəaliyyətə başlayır. Bu barədə Xəzər Xəbərə Nazirlikdən məlumat verilib. Yeni yaradılan elektron sistem müvafiq dövlət orqanlarının informasiya sistemlərinə inteqrasiya edildiyindən fərqlənmə nişanının verilməsi üçün tələb olunan sənədlərin sayı minimuma endirilib. Digər dövlət orqanlarının informasiya sistemlərindən əldə edilməsi mümkün olmayan məlumatlarla bağlı sənədlərin surətinin müraciətə əlavə edilməsi imkanı yaradılıb. Elektron qaydada müraciət etdikdən sonra fərqlənmə nişanının verilməsi üçün verginin məcburi dövlət sosial sığorta haqqının və icbari tibbi sığorta haqqının ödənilməsinin təmin edilməsi üçün Sistem Mərkəzi Bankın Hökumət Ödəniş Portalı ilə əlaqələndirilib. Vətəndaşlar sistem üzərindən birbaşa kart məlumatlarını daxil etməklə yaxud sistem tərəfindən verilən sənəd əsasında banklarda Hökumət Ödəniş Portalı üzərindən ödənişlərini həyata keçirə bilərlər. Onlayn xidmət avtomobil nəqliyyatı vasitələri ilə sərnişin və yük daşımalarını həyata keçirən daşıyıcıların vaxta qənaət etmələrinə hesabatlılığın dəqiq və şəffaf aparılmasına, bu istiqamətə səmərəliliyin artırılmasına və sahənin inkişafına töhfə verəcək.